Yanvarın 22-sində Bakı qarnizonundakı en nömrəli hərbi hissədə xidmət edən Azərbaycan ordusunun müddətli həqiqi hərbi xidmət hərbi qulluqçusu əsgər Məhərəmzadə Asif Səfailoğlu qeyri-döyüş şəraitində həlak olub. Bu barədə Müdafiə Nazirliyi məlumat yayıb. Faktla bağlı cinayət işi başlanıb, araşdırma aparılır. Müdafiə Nazirliyinin rəhbərliyi həlak olan hərbi qulluqçunun yaxınlarına dərin hüzünlə başsağlığı verir. Allah rəhmət eləsin.